Temel devam ediyor gençler. Abi sakın nömrates tavşından devam ediyor. 1995. yılda Azerbaycan'da ahali 7,6 milyon, 2005. yılda ise 8,3 milyon nefer olduğu nezere alarak orta illik tabi artım faizi saklayan. Burada ümmetse çok zaman abiturientlerin ettiği birisi sebep var. İndi o sefer hakkında anlatacağım. Mesela gelişat hakkında anlatacağım. Bu meselenin hallenmesi ne diyelim? Diyelim ki 95. yılda ahalinin sayı ne kadar olur? 7,6 milyon nefer olur. Böyle değil. Hansı ki 7,6 milyon nefer miyiz? Diyelim ki 100 faize beraberdir. Daha sonra ne diyelim? 95. yılda 2005. ile kadar ahalinin sayı ne kadar artık? 95. yılda 7,6 milyon idi. 2005. yılda 8,3 milyon. Bu da biz dedik ki beraberdir 0 tam onda demeli 7 milyon. Demek bu iller arasında ahalinin sayı ne kadar arttı? 0 tam onda 7 milyon arttı. Demek ki gel hesaplayıp görelim. Bu 10 il arasında ümumi olarak ahalinin, bak ümumi olarak diyorum ha, ümumi olarak ahalinin artımı neyse faize beraber. Bu ne zaman olsun tabii ki 0 tam onda 7'ni 0 tam onda 7'ni vurazıyık 100 faize ve bölezik 7 tam onda 6'ya. Bizim aldığımız cevap ne olacak? 9 tam onda 2 faiz. Yani x beraberdir. 9 tam onda 2 faiz. Ve çoğu zaman abiturientler düşünürler ki ele cevap böyle bu 9 tam onda 2'dir. Ama öyle değil. Biz bilmeliyiz ki burada bizim aldığımız 9 tam onda 2 faiz var ki bu ümumi artımdır. Yani 95. yılda 2005. ile kadar ehalinin ümumi artımı 9 tam onda 2 faiz olmuştur. Ama senden şartta başka bir şey soruşur. Der ki kardeşim orta illik tabi artımı hesapla. Orta illik tabi artımı demek ki yani ortalama her il ne kadar artım olur? Sen dersen ki 95. yılda 2005. yıla kadar 9 zamanda 2 faiz artım olup mu? Olup. Neçe yıl erzinde olup bu 9 zamanda 2 faiz? 10 yıl erzinde olup. Onda neyi inemezsen? 9 zamanda 2'ni bölmezsen 10'a. Bu derece ne kadar? 0 tam %92 faiz. Demeli sen en düzgün cevabı aldın ki ortalama her il ahali sıfırdan %92 faiz artıp ve 10 yılın sonunda baka bari ki ümumi ahalinin artımı 9,2 faiz olur. İndi orta illikte bu artım soruştuklarına göre dedi ki doğru cevabımız B varyantı olacaktır. Nöbeti suala geçirdik. Aha, meşhur suallardan biridir. Ve bu sual işlenme kaidesini sizlere öğreteceğim. Diyor ki AB hattı üzere relief profiline uygun olan diyagramı seçin. Bir nezere alın ki kesme yükseklik 5 metredir. Demek yoldaşlar kesme yükseklik bize verilip 5 metre beraberdir. Bu tip sualın ötesine gelmek istiyorsanız A noktasının hardan başladığına ve B noktasının harda bittiğine nezer getirmelisiniz. Bakın burada belli meseledeki ki yakınlaştırdığımız zaman da görebiliriz ki A başlayıp hardan A buldu da bak 140. Demek 140 metrelik horizontaldan başlayıp A. Unutma. Mesela burada B varyantı olmaz. Niye B varyantı olmaz? Çünkü bak sen B varyantı tahminen 150 metreden başlayıp ama sen baktın ki A başlayıp hardan 140 metreden. B'ye bakak. B gördüğün kimi 150 ile 150 ile tahmini ele 150 diyebiliriz. Ele 150 metrelik horizontal üzerinde dayanır. Şimdi neye dikkat edemezsen? Bak 140'tan 160'a kadar. Bak buraya kadar görsen ki hündürlük artıp. Ne zaman arttığını? 140, 150 ve 160. Gördüğün üzere hündürlük ne diyeyim? Artıp 160'a doğru. Sonra ne diyeyim hündürlük? Azalıp. Pardon bildiğin azaldığını. Bu 160'sa bu da 150'dir. Demeli buradan sonra hündürlük azalıp. Demeli A'dan 160'a doğru hündürlük artıp daha sonra ne diyeyim? 160'tan tersine 150'ye doğru hündürlüğün azaldığını gördük. Bunu bildik mi? Bildik. Yaxşı. O zaman burada verilenlerden hansı buna uygun gelir? Demek yoldaşlar zaten baktığımız zaman görebiliriz ki 140'tan başlayıp 160'a kadar artan yeniden 160'tan 150'ye kadar inen hansıdır? Dedik ki bir tane S varyantı uygun gelir. Bak A burada 140'tan başlayıp yüzü 160'a kadar gördük ki hündürlük artıp 160'tan da 150'ye kadar ne miyim? Hündürlük azalıp. Bu sualın ötesinden gelmeyen asan kaidesini inanırım ki öğrenmiş oldun.
Çünkü bak bu galiba düşebilecek bir sual tipidir. Bire sual gelmez. Bunun emisi oğlu gelir, kardeşi oğlu gelir. Fərqi yoxdur. Relief profiline bağlı sual gelen de narahat olma gelen çetin sual değil. Çok çok sade ve rahat sualdır. Bu sualı hallelemek için sadece bir dikkatli olman lazım. Anın ve beynin hardan başladığını müəyyənləşdirsən, sonra ümumi biraz analiz eləsən yox. Mesela burada analiz elədik ki, 140'dan 160'a kadar rəqəmlər artar da gəlib. Deməli, hündürlük artıb, təzə 160'dan 150 doğru hündürlük azalıb. Sen bunu müəyyənləşdirdikdən sonra zaten artık ərazinin relief profilini müəyyənləşdirmişsəndir demək. Doğru cavab olacaq C variantı. Növbəti sualı nəzərə getirək. 70 nömrəli test tapşırığı. Deyir ki, qütb enlikləri üçün səciyyəvidir. Deməli, qütb enlikləri bu 90 dərəcəlik ərazilər nəzərdə tutulur. Belə deyək ki, biz qütb enliklərində nə görəcəyik? Deməli, qütb enlikləri burada nə görürük? Yüksək təzyiq görürük və enən hava görürük. Məsələn, yəqin ki, siz atmosfer bölməsində bundan bağlı eşitmişsiniz de təzyiq dərsində. Mesela ekvatorialda qalxan hava alçaq təzyiq, tropikdə enən hava yüksək təzyiq, mülayimdə deməli oldu alçaq təzyiq qalxan hava və qütbdə olacaq yüksək təzyiq enən hava. Bunları bildin. Bunları bilməyindən yanaşı həm də bunlarla bağlı xüsusiyyətləri bilmən lazım. Nələri biləcəksən? Bax, qalxan hava deyirsə, təsəvvür edək ki, buxarlanma baş verdi və qalxdı yuxarı. Qalxan hava nə verər? Yuxarı doğru bir su buxarı qalxıbsa, bu su buxarı ilk öncə bulud əmələ gətirəcək. Bulud əmələ gəldisə, bu bulud yağıntı verəcək. Yağıntı varsa rütubət var. Rütubət varsa çay şəbəkəsinin sıxlığı çoxdur. Rütubət varsa kimyəvi aşınma var. Rütubət varsa o ərazilərdə rütubət sevər bitkilər var. Yəni hansı higrofit bitkilər var deyəcəksən. Bunları mütləq bilmən lazım. Deməli, biz deyəcəyik ki, enin hava yüksək təzyiqin olduğu ərazilərdə isə yağıntı olmaz. Çünki enmiş hava bulud əmələ gətirməz. Bulud yoxdursa yağıntı yoxdur. Yağıntı yoxsa quraqlıq var. Yağıntı yoxdursa fiziki aşınma üstün olar. Yağıntı yoxdursa çay şəbəkəsi seyrək olar. Yağıntı yoxsa quraqlıq varsa quraqlıq olan yerlərdə ksilofit bitkilər var. Arid ərazilər. Quraqlıq ərazilərə arid ərazilər, rütubətli ərazilərə humid ərazilər deyilir. İndi bu qütb enliklərində qeyd etdiyim kimi yüksək təzyiq enən hava səciyyəvidir. Orada biz buz görürük. Buz bildiyiniz kimi albedonun ən yüksək olduğu səth örtüyüdür. Və ona görə doğru cavabımız olsa burada Y variantı. Yüksək atmosfer təzyiq qurşağı qütb enlikləri üçün səciyyəvidir və albedonun yüksək olmasını biz burada müşahidə edə bilərik. Sonra geldik 71 nömrəli test tapşırığı. Önemli bir suallardandır 71 nömrəli test tapşırığı. İnanıram ki sizler için rahat olacaktır. Deməli nə deyir? Avropada 90-cı ildə əhalinin sayı 680 milyon nəfər olub. 2010-cu ildə 739 milyon nəfər olmuşdur əhalinin sayı. Regionda əhalinin sayı miqrasiya hesabına 2,5% artmışdırsa, təbii artımın neçə milyon nəfər olduğunu müəyyən edilir. Deməli, biz deyəcəyik ki, 90-cı ildən 2010-cu ilə qədər əhalinin sayı nə qədər artıb? 90-cı illərdə 680 milyon idi və biz deyəcəyik ki, 2010-cu ildə isə 739 milyondur. Deməli, bu 20 il ərzində əhali ümumi olaraq nə qədər artıb? 59 milyon nəfər olaraq artmışdır. 59 milyon nəfər olaraq artmışdır. Sənə deyir ki, regionda əhalinin sayı, əhalinin sayı miqrasiya hesabına 2,5% artmışdır. Burada əhalinin sayı dedikdə nəyə nəzərdə tutulur? Nəzərdə tutulan bax bu 680 milyon nəfər nəzərdə tutulur. Deyir ki, 680 milyon nəfər biz burada əhalinin sayı deyəndə yəni 680 milyon nəfər nəzərdə tutulur və bu 680 milyon nəfərin 2,5% miqrasiya hesabına artıb. O zaman gəlin biz deyək ki, 680-in 2,5%-ni tapmaq üçün 680-ni vuracağız 2,5-ə böləcəyik 100-ə. Bu da səhv etmirəmsə eləməlidir 17 milyon. Öncədən birinci dəfə bu məsələni hesabladığım üçün artıq bilirəm ki, burada 17 milyon alınacaq. Deməli,
Regionda artık bildik ki migrasiya hesabının artan əhali nə qədərmiş? 17 milyon. Bəs bu 20 il ərzində artan əhali nə qədərdir? 59 milyon. İndi bu 59 milyon, 17 milyonu əgər miqrasiya hesabını artıbsa, biz deyə bilərikmi ki, burada biz 59 milyondan 17 milyonu çıxsaq, nə qədər alacağıq? 42 milyon. Deməli, sənin aldığın bu 42 milyon bizə nədir? Regionda əhalinin təbii artım hesabına artımıdır. Ona deyəcəyik ki, doğru cavabımız olacaqdır elə D variantı. Gəldik 72 nömrəli test tapşırığı. Çoxlarının duzluq məsələsində həqiqətən problemi var. İnanıram ki, bu izahdan sonra o problem müəyyən qədər də olsa aradan qalxar. Deməli, deyir ki, Qırmızı dənizin suyundan 84 kiloqram duz alınmışdır. Bu qədər duz almaq üçün, yəni bu qədər duz nə demək istəyir? Yəni 84 kiloqram. Azov dənizindən götürülən su, Qırmızı dənizindən götürülən sudan neçə litr çox olmalıdır? Deməli, biz ümumi yoldaşlar, baxın, 84 kiloqram duz əldə eləməliyik. Bu 84 kiloqramı həm deyəcəyik ki, Qırmızı dənizdən əldə edəcəyik. Bura Qırmızı dəniz yazar. Həm də əldə edəcəyik Azov dənizindən. Aydın oldu. Həm Qırmızı dənizdən, həm Azov dənizindən. Baxın, biz deyirik ki, Qırmızı dənizin duzluğu nə qədərdir? Bax, bu da yazılıb 42 promilli. Yəni, nə deməkdir bu? Qırmızı dənizin 1 litr suyunda, ay yoldaşlar, 42 gram duz var. O deməkdir. Yadında saxlamalısın. Suyun miqdarı əgər litrlə verilibsə, duzun miqdarı qramla olmalıdır. Unutma bunu. Amma burada görürsən ki, duz kiloqramlandır. Deməli, burada söhbət 1 ton sudan gedir. 1 ton suda isə deyəcək ki, nə qədər duz olur? 42 kiloqram duz olur. Qırmızı dənizin 1 ton suyunda nə qədər duz oldu? 42 kiloqram oldu. Bəs Qırmızı dənizin 1 ton suyundan 42 kiloqram duz alıramsa, 84 kiloqram duz almaq üçün mənə nə qədər su lazımdır? X ton. Və buradan X bərabər olacaq nəyə? Olacaq 2 tona. Deməli, mən 84 kiloqram duzu almaq üçün Qırmızı dənizin 2 ton suyundan istifadə eləməliyəm. Gələk Azov dənizinə. Azov dənizin 1 litrində deyəcək ki, 12 gram duz var. 12 gram duz mövcuddur. Yenə deyirəm, suyun miqdarı litrindən verilibsə, duzun miqdarı qramla olmalıdır. Unutma ha bunu. 1 tonda isə biz deyəcəyik ki, 12 kiloqram duz var Azov dənizinin. Bunu mən demirəm, bunu şərt deyir. Deməli, 1 tonda 12 kiloqram varsa, o zaman Azov dənizindən 84 kiloqram duz almaq üçün nə qədər su lazımdır mənə? X. X buradan bərabər olacaq. 7 ton. Deməli, 84 kiloqram duzu almaq üçün Azov dənizindən 7 kiloqram, 7 ton. Qırmızı dənizdən isə deyəcək ki, 2 ton su götürmək lazımdır. İndi şərtdə nə deyir? Deyir ki, Azov dənizindən götürülən su, Qırmızı dənizdən götürülən sudan neçə litr çox olmalıdır? 7 tonla çıxanda 2 ton nə qədər edəcək? 5 ton edəcək. 5 tonumuz neçə litrə bərabərdir? 5 mililitrə bərabərdir. Deməli, doğru cavabımız olacaq 5 litr. Azov dənizindən götürülən su, Qırmızı dənizdən götürülən sudan 5 mililitr gərək çox olsun. Doğru cavab 5000 olacaqdır. 73 nömrəli test tapşırığı. Xəritə sxemində verilən ərazi üçün səciyyəvi xüsusiyyətlər. Ərazi haradır? Ərazi Alyaska yarımadasıdır və Alyaska yarımadasına aid olan xüsusiyyətləri seçməliyik. Bir, muson küləklərinin təsiri altında. Qardaşım, bir dənə bil. Muson küləkləri Şərqi Asiyada, Cənub Şərqi Asiyada və Cənubi Asiyada görülür. Alyaska yarımadasında muson küləyinin nə işi var? Demək, bir olmaz. Daimi donuşluq geniş yayılmışdır. Bəli, orada geçsə görəcəksən ki, hər yan buzdur. Yəni, daimi donuşluq səciyyəvidir. Soyuq ərazi olduğuna görə, məhz o ərazilərdə buzun donu açılmır da, buz əriyə bilmir. Belə deyim. Zəngin qızıl ehtiyatına malikdir. Bəli, ümumiyyətcə, Alyaska bütün faydalı qazıntılara görə zəngin bir ərazidir. Həmsində qızıla görə. Yerləşdiyi materikin ən ümumi zirvəsi buradadır. Alyaska yarımadası harada yerləşir? Şimali Amerikada yerləşir. Şimali Amerikanın ən ümumi zirvəsi haradır? McKinley zirvəsi. Harada yerləşir? Kordiler dağlarında. Bəs Kordilerin hansı səsində yerləşir? Alyaska kordillerlerinde yerleşir. Yani Alyaska Yarımadası'nda ve ABŞ arazisinde yerleşir diyeceğim. Ona göre 400'dür. Yerleştiği materyalin en alçak mentegası buradadır. Şimali Amerika'nın en aşağı noktası Ölüm Deresi'dir. Menfi 86 metre. O da ABŞ'da yerleşir.
ABŞ'ın esas sitesinde yerleşir. Ha, Alaska Yarımadası'nda yerleşmiyor. Ona göre 5 olmaz. Matematik'in en büyük taş kömür yatağı burada yerleşir. Alaska Yarımadası'nda taş kömür var ama en büyük taş kömür yatağı burada yerleşmiyor. Matematik'in, ümumiyyətlə Gitanin en büyük taş kömür yatağı Apalaç dağlarında yerleşir. ABŞ ərazisində Apalaç dağlarında yerleşir. Hansı ki Apalaç dağlarında Alaska'da yerleşmədiyinə görə demək 6 doğru olmayacaq. Doğru cavabımız olacaqdır. 2, 3 və 4. 73 nömrəli test tapşırıq doğru cavabı 2, 3, 4 olacaqdır. Gələk 74 nömrəli test tapşırığına. Şərqi Afrika üçün xarakterikdir. Materikin böyük tektonik çatlar zonası yerləşir. Bəli, siz yəqin ki, Şərqi Afrika tektonik çatı haqqında eşmişsiniz. Qırmızı dənizdən düz Zambez çayına qədər olan bir tektonik çatdır. Hansı ki, Afrikanın şərqində yerləşir. Ona görə bir deyicik ki, aid olan bir xüsusiyyətdir. Materikin zəngin neft qaz yetərləri yerləşir. Baxın, Afrika materikini, yadda saxla bunu, qeyd götür. Afrika materikinin ən çox neft qaz ehtiyatı Afrikanın şimalındadır və qərbindədir. Afrikanın şərqində və cənubunda neft qaz yoxdur. Ona görə 2 olmaz. Materikin ən dərin və ən böyük gölü yerləşir. Bəli, materikin ən dərin gölü Tanganyika gölüdür. Materikin ən böyük gölü Victoria gölüdür. Hər ikisi Şərqi Afrika regionunda yerləşir. Ona görə üstü seçəcəyik. Alp qırışıqlığında formalaşan dağlar yerləşir. Afrika'da sizin bildiğiniz, öğrendiğiniz Alp qırışıqlığında Alp dağına gəlməsində yaranmış yeganə dağ Atlas dağıdır. Atlas dağı da Afrika'nın şimal qərbində Mərakeş, Əlcəzair, Tunis ərazisində yerləşir. Yəni Afrika'nın şərqində yerləşmir. Ona görə 4 olmaz. Sahilində ən uzun boğaz yerləşir. Dünyanın ən uzun boğazı Mozambik boğazdır. Materikin şərqindən dedik ki, Madagaskar adasından ayrılır. Yəni, bəli, sahilində biz Mozambik boğazını, dünyanın ən uzun boğazını görə bilərik. Ərazisində şahid dağlar geniş yayılır. Xeyr, şahid dağlar isə Afrikanın şimalında böyük səhrada geniş yayılmışdır. Əxəqqərdir ki, Vestidir, Darfur kimi şahid dağlar var. Ona görə 6 deyicik ki, doğru deyil. Doğru olan olacaqdır. 1, 3, 1, 3 və 5 doğru cavabımız olacaqdır. Növbəti suala diqqət edək. Uyğunluğu müəyyən edildi. Deməli, burada çaylar verildi və çaylar üzərində su anbarları. Deməli, Kəmgir su anbarı, bəli, Kür üzərində yerləşir. Bu doğrudur. Ümumiyyətcə, Kür çayı üzərində ardıcıl şəkildə kaskad su anbarları var. Məsələn, birinci Kəmgir su anbarı gələcək. Sonra gələcək Yenikənd su anbarı, sonra Mingəçevir su anbarı, sonra gələcəkdir Barbara su anbarı. İndi burada Bəhrəntəpə su anbarı yerləşir Araz çayı üzərində. Cavanşir su anbarı heç birinin üzərində yerləşmir, çünki Cavanşir su anbarı Ağsu rayonunda yerləşir. Ağsu çayı üzərində də ona görə uyğun gəlməyəcəkdir. Milmuğan su anbarı, bəli, deyəcək ki, Füzuli rayonu ərazisində yerləşməklə Araz çayı üzərindədir. Barbara da dedik ki, Yevlax rayonunda yerləşir və Şəmkir rayonu, Kür çayı üzərindədir. Demək, Şəmkir su anbarı əsasən Şəmkir və Tovuz rayonu arasında yerləşir. Bəhrəntəpə su anbarı İmişli rayonu arasında yerləşir. Demək, Şəmkir su anbarı Kür çayı üzərində oldu. Bəhrəntəpə oldu Araz çayı üzərində. Cavanşir dedik Ağsu rayonundadır. Yəni Kür və Araz üzərində yerləşmir. Milmuğan su anbarı Kür çayı üzərindədir və deyəcək ki, Füzuli rayonu arasında yerləşir. Barbara su anbarı deməli yerləşirsə Kür çayı üzərində o da Yevlax rayonu arasındadır. Deməli 1-ə A-Y, 2-ə B-D uyğun gələcəkdir. Deməli yoldaşlar bugün biz bir daha Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilmiş bir çox sualların izahları tanış oldu. Ümumiyyətlə imtahanda istifadə olmuş bütün sualların izahlarına baxdıq. İnanıram ki bu İzah sizlər üçün aydın olmuşdur, sizlər üçün anlaşılı olmuşdur və faydalı olmuşdur. Sabah inşallah bildiyiniz kimi bizim bir canlı deməli, dərsimiz olacaq. YouTube üzərindən hər kəsin qoşulmağını məsləhət bilirəm. İnşallah ki, o da sizlər üçün xeyirli, faydalı olacaqdır.